Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin, Dövlət Gömrük Komitəsinin, Tibbi Xidmət İdarəsinin təşkilatçılığı və Ağdam rayonu icra hakimiyyətinin dəstəyi ilə Ağdam rayonunun Quzanlı qəsəbəsində Uşaq Ürəkləri Qarabağda döyünür şüarı altında məcburi köçkün uşaqlar və böyüklər üçün tibbi xeyriyyə aksiyası keçirilir. Azərbaycanda əhalinin sağlamlığının qorunması dövlətin sosial siyasətinin prioritet istiqamətlərindəndir. Bu məqsədlə səhiyyə sistemi təkmilləşdirilir və inkişaf etdirilir. Vətəndaşlara keyfiyyətli tibbi xidmət göstərilməsi üçün müxtəlif tədbirlər görülür. Məcburi köçkün uşaqları müayinə etmə məqsədi ilə Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin Mərkəzi Hospitalının 20 tibbi işçisindən ibarət briqadası Ağdam rayonuna izam olunub. Yüksək ixtisaslı həkimlər burada müasir tibbi avadanlıqlarla tam təchiz olunmuş Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin Mobil Səyyar Hospitalında və Ağdam rayon Mərkəzi Xəstəxanasında məcburi köçkün pasiyentləri müayinə ediblər. Müayinəyə 250-yə yaxın məcburi köçkün cəlb olunub. Bu aksiya Qaçqınlar və Məcburi Köçkünlər Dövlət Komitəsi, Dövlət Gömrük Komitəsinin hospitalı və Ağdam rayon icra hakimiyyətinin birgə təşkili ilə keçirilən bir tədbirdir. Gedişat göstərir ki, bugün 2 gün ərzində 250-300 nəfərə qədər xəstələr müayinə olunacaqlar. Bizim bugün keçirdiyimiz aksiya 2 gün ərzində davam etdiriləcək. İndiyə qədər minlərlə məcbur köçkün ailələri bu aksiyalarda iştirak edib. Bu günlərimdə təxmin olaraq 200-300 arası məcbur köçkün ailələri bu aksiyadan keçirilməyi planlaşdırılmışdır. Qeyd edək ki, tibbi aksiyanın məqsədi Ağdam rayonunda yaşayan uşaqların ən yüksək texnologiyalar əsasında diaqnostik tibbi müayinəsini, eləcə də məcburi köçkünlərə yaşadıqları ərazidə yüksək keyfiyyətli səhiyyə xidmətindən istifadə etməsinə imkan yaratmaqdır. Gülbahar Ülkər, Şamxal Cəlloğlu, Loğman İsmayılov, Dünya TV.